Ana xəbər davam edir. Sığorta olunanların 2006-cı ilin yanvarın 1-dən 2018-ci ilin iyunun 1-nədək fərdi hesabında məbləğindən asılı olmayaraq kapitalı varsa həmin şəxslərə 2006-cı ilə qədər olan dövr üçün 25 il sığorta stajı hədiyyə edilməklə əmək pensiyası təyin edilir. 50-yə görə pensiyalar isə mart ayından təyinatına başlanılmışdır. Yenə də 50-yə görə pensiyalarda da kapitalı olan şəxslərə 2006-cı ilə qədər olan əmək qabiliyyətli dövrünün hər il üçün 4 ay sığorta stajı hədiyyə edilməklə elektron təyinatına başlanılmışdır. Bildiyiniz kimi burada məqsəd 2006-cı ilə qədər ölkədə fərdi sığorta sistemi mövcud olmamışdır. 2006-cı ildən sonra isə bütün sığorta olunanların ödəmiş olduğu sığorta haqlarının onların fərdi hesabında qeydiyyat aparılır. Yəni onların bütün məlumatları artıq Əmək Fəaliyyəti Sosial Müdafiəsi Nazirliyinin sistemində mövcuddur.